Qəribə zaman kəsi idi. 1919 və 1946-cı illər. Bu rəqəmlər iki böyük cahan savaşının bir il sonrasını göstərir. Bu zamanın bir qəhrəmanı var. 27 ili öz varlığı ilə dolduran, əfsanəyə çevrilsə də həqiqi qəhrəman obrazını yaddaşlarda və tarixdə saxlamaq qüdrətini heç vaxt itirməyən insan. Tarixlərə ilkləri ilə imza atanlar əslində tanrının seçilmişlər deyillərmi? Elədir ki, var. Bizim qəhrəmanımız İsrafil Məmmədov kimi. Axı 27 illik qısa ömrünü bu qədər şücaət və qəhrəmanlıqla yaşamaq heç də hər kəsin işi deyil. Ümumiyyətlə, o illərin mətbuatına nəzər salanda məlum olur ki, İsrafil Məmmədovun qəhrəmanlığına ən peşəkar hərbçilər belə heyrət edir. Bir müddət sonra İsrafil Məmmədov Azərbaycana izam edilir. Vətənində təntənə ilə qarşılanır. Onun həm Gəncədə, həm də Şəmkirin Qapanlı kəndində görüşləri təşkil edilir. Sovet təbliğat maşını üçün məşhur qəhrəmanın ad sanı və əməlləri arxa cəbhədən ötürü çox uğurlu nümunə idi. Onu bu görüşlərin bir neçəsində xalq şairi Səməd Vurğun da müşahidə edir. Şairin qəhrəman haqqında yazdığı məşhur şeir də həmin günlərin məhsuludur. Ancaq İsrafil belə həyat üçün doğulmamışdı. O yenidən cəbhəyə qayıdır və təzə qəhrəmanlıq sərnaməsi yazmağa başlayır. 1943-cü ilin mayında qəhrəman yaralanır. Hərbi hospitalda müalicə olunarkən ona qulluq edən tibb bacısı ilə yaxından tanış olur və Dusya adlı bu qıza bildirir. Əgər sağalsam, mütləq səninlə evlənəcəm. Elə belə də olur. Komandanlıq İsrafil Məmmədovu sağalıb ayağa duran kimi Gəncəyə yola salır. Yenicə ailə qurduğu həyat yoldaşı ilə vətənə qayıdan İsrafil Məmmədovun bir ildən sonra əkiz qızı olur. Bundan sonra qəhrəman həyatında heç də cəbhə illərindən asan olmayan dövr başlayır. Arxa cəbhədə baş verən qanunsuzluqlar, əsasən də Rus hərbçilərinin ədalətsizlikləri İsrafil Məmmədova faşist qəddarlığı qədər ağır gəlir. Həmişə sözü üzə deyən, haqsızlığa qarşı dözümsüz olan qəhrəman orada da geri durmur. Şahidlərin yazdıqlarına görə həm yerlərini ədalətsizliklərdən, haqsızlıqlardan qoruyarkən dəfərlərlə münaqişələrlə üzləşsə də hamının ümid yerinə çevrilmiş. Kiminin döyülən uşağını, kiminin təhqir olunan həyat yoldaşını, kiminin də qoca ata-anasını müdafiə edən İsrafil Məmmədov haqqında artıq hakim müvafiq xəbərlər çatdırılmış. Bu xəbərlərdə onun çılğınlığı, tez-tez müxtəlif tədbirlərdə və yığıncaqlarda münaqişə salması qeyd olunurdu. Artıq Bakıda da başa düşürdülər ki, onu ən azından qorumaq üçün Gəncədən uzaqlaşdırmaq, Bakıya gətirmək lazımdır. Beləliklə, Müzəffər Bağırovun göstərişi ilə İsrafil Məmmədov Bakıya çağırılır və Respublika Komsomol Təşkilatında hərbi şöbənin rəisi vəzifəsinə təyin olunur. Ancaq bu işdə israfilik deyildi. Bunu onun cəbhə yoldaşı Əliyə yazdığı məktubundan da görürük. Möhtərəm qardaşım Əli, sənə Xəzərin sahilindən bol-bol salamlar. Yaroslavlda sizinlə keçirdiyim günlər heç onu da bilmirəm. Çox gözəl günlər idi. 1943-cü il, mayın 28-də cəbhədən çıxmışam. Hazırda Bakıdayam. Özüm də Komsomolun mərkəzi komitəsində işləyirəm. Doğrudur, işim cəbhə ilə bağlıdır. Hərbi şöbənin müdiriyəm. Ancaq kağız-küğuz zana gətirib məni. Cəmaat orada vuruşub qan tökür. Mən isə burada qapanıb qalmışam. Adamların üzünə baxa bilmirəm. Cəbhə üçün yaman darıxıram. Əziz qardaşım, İnan ki, mən burada işçilərlə, rəhbərlərlə gündə dava salıram. İstəyirəm ki, məni cəbhəyə göndərsinlər, amma yenə də göndərmirlər. Onsuz da gedəcəyəm, mütləq gedəcəyəm, dözə bilmirəm. Məndən çoxlu salam bütün ailənizə, bütün uşaqlara, hələlik. Hürmətlə, İsrafil Məmmədov, 20 yanvar 1944-cü il. Məktubdakı dava salıram sözünü elə birbaşa mənasında da anlamaq olar. İsrafil, həqiqətən bu illərdə ətrafında baş verən hadisələrə qeyli dözülməz olmuşdu. Həmin illərdə onun adının Bakının müxtəlif yerlərində münaqişələrdə hallanması barədə kifayət qədər söhbətlər gəzir. Əlbəttə, bunların hansının doğru, hansının yalan olduğunu da araşdırmaq çətindir. Bəlkə elə buna görə də bu fikirlərin müəllifi illər əvvəl eşitdiyi məşhur güllələmə faktının doğru ya yalan olduğunu sona qədər dəqiqləşdirə bilmədi. Belə ki, deyilənə görə, İsrafil Məmmədov hansısa restoranda naləyək hərəkətlərinə görə bir zabitini şəxsən özü güllələyibmiş. Bununla belə, kifayət qədər ciddi mənbələr qəhrəmanın bu cür münaqişələrdə adını hallandığını bildirirlər. Nəhayət, onun israrlı tələbləri və arxa cəbhədəki davadalaşları necə deyərlər, bəhrəsini verir.
Sirafil Məmmədov cəbhəyə yollanır. Yenidən böyük şücaət göstərir. Bu dəfə Qırmızı Ulduz ordeninə təltif olunur. 1945-ci il aprel ayında Polşada döyüşlər zamanı yenidən yaralanır. Bu onun ikinci yaralanması olsa da daha ağır idi. Boğazından dəymiş güllə orqanizminə ciddi fəsadlar vermişdi. Sirafil Məmmədov Yaltadakı hərbi hospitala gətirilir. Bir ilə yaxın müddətdə Yalta hospitalında müalicə olunsa da, qəhrəmana canından artıq sevdiyi Azərbaycanı yenidən görmək qismət olmadı. 1946-cı il may ayının birində Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədov Yalta hospitalında vəfat edir. Öləndə cəmi 27 yaş var idi. Bəşəriyyətə böyük itkilər hesabına başa gəlmiş 2-ci Dünya müharibəsindən bir il ötsə də, dəfninə nəinki doğulub boyu başa çatdığı şəhərlərdən, bütün Azərbaycandan, hətta Sovet İttifaqının çox yerlərindən insanlar gəlmişdi. Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsinin birinci katibi Mücəfər Bağırov onu Fəxri Xiyabanda dəfn eləmək tapşırığı vermişdi. Ancaq müalicə olunduğu Yalta Hospitalına yatdığı çarpayının baş üzündən tapılan vəsiyyətnamədən sonra qəhrəmanın nəşi Azərbaycana gətirildi. Vəsiyyətnamədə yazılmışdı. Məni Gəncədə, Xan Bağında dəfn edin. Elə belə də oldu. Cənazə törənində yaxınları, doğmaları, dostları ilə yanaşı, yüksək vəzifəli dövlət məmurları, ali rütbəli hərbçilər Fəxri Qaroğlu dayanır.